Ələsvət bəy, burada sizin 30 nəfərin ölümünə səbəb olduğunuz qeyd olunub. Doğrudur? Doğrudur, rəis. Bunu necə etdiniz? Deməli, dünən işə gedirdim. 2 nəfər ehtiyatsız şəkildə yola çıxdı. Tormoz verməyə çalışdım, amma işə şey yaramadı. Geriye iki seçim qaldı. 2 nəfəri vurmaq ya da yolun qranta cənaza keçirən qrupun içinə girmək. Rəis, siz mənə 28-ci silsini seçərdiniz. Əm, yəqin ki, 2 nəfəri seçərdim. Baxın, elə mən də onu elədim. Amma təkcə bir nəfəri vura bildim. Digər qrupun arasına qaştı. Onu vurmaq üçün arxasına çəsdim.